Biz müttəfiqlərimizi, ortaq təhlükəsizliyimizi qiymətləndiririk və biz açıq söhbəti həmişə təqdir edirik. Ukrayna NATO-nun Vilnius-da keçiriləcək sammitində təmsil olunacaq, çünki söhbət hörmətdən gedir. Bunu Ukrayna prezidenti Volodimir Zelenski Twitter hesabında bildirib. Stad, ancaq Ukrayniyada hörməti hak edir. İndi Vilniusə gedərkən bizə siqnallar gəldi ki, Ukrayna sız müəyyən ifadələr müzakirə olunur. Bu ifadənin Ukraynanın üzvliyinə deyil, NATO-ya üzv olmağa dəvətlə bağlı olduğunu vurğulamaq istəyirəm. Nə dəvət, nə də Ukraynanın üzvlüyü üçün vaxt çərçivəsinin müəyyən edilməməsi görünməmiş haldı və absurddu. Eyni zamanda, hətta Ukraynanı dəvət etmək üçün nin ağrısı şərtlər haqqında qeyri-müəyyən ifadələr əlavə olunur. Görünür, Ukraynanın nə NATO-ya dəvət etməməyə, nə də onu alyansa üzv etməyə hazırlıq var. Bu deməkdir ki, Rusiya ilə danışıqlarda Ukraynanın NATO-ya üzvlüyü ilə bağlı bazarlık etmək üçün fürsət pəncərəsi qalır. Rusiya üçün isə bu terrorunu davam etdirmək üçün motivasiya deməkdir. Qeyri-müəyyənlik zəiflikdir. Mən bunu sammitdə açıq şəkildə müzakirə edəcəm. Statın sonu.